Damla nəşriyyatı, Çekap 6 sınaq imtihanı, 3-cü sinif sual 12. Bu sualımız mətnlə bağlı bir sualdır. Bu tip suallarda sualımızı mətnə əsasən cavablandırmalıyıq. Mətindəki məlumatlara əsasən doğru uyğunluq hansı bənddə verilmişdir? Doşab, görürük ki, bizim bir sütunumuzda doşab, üzüm tənəyinin yarpağı və abqora sözləri verilmişdir. Mətnimizə nəzər salırıq, doşab haqqında mətndə hansı məlumatın verildiyinə baxaq. Görürük ki, burada qeyd olunur ki, üzüm böyrək xəstəliklərində çox xeyirlidir. Üzüm tənəyinin yarpağının tərkibində çoxlu miqdarda C vitamini vardır. Üzümdən hazırlanan doşab qan azlığında, ümumi zəiflikdə çox faydalıdır. Yəni, doşab qan azlığında və ümumi zəiflikdə çox faydalıdır. Görürük ki, digər sütunumuzda 3-cü hissədə qan azlığında çox faydalıdır cümləsi verilmişdir. Və bu, doşaba aid bir xüsusiyyətdir. Uyğunluğumuz bu formada olacaq. Üzüm tənəyinin yarpağı. Daha əvvəl oxuduq ki, üzüm tənəyinin yarpağının tərkibində çoxlu C vitamini vardır. Deməli, uyğunluğumuz bu formada olacaq, yəni üzüm tənəyinin yarpağı C vitamini ilə zəngindir. Bu cümlə ilk fikri tamamlayır. Və nəhayət, üçüncü sözümüz abqora sözüdür. Abqora, üzüm suyundan hazırlanan abqora susuzluğun qarşısını almaqla yanaşı, xəstənin sağalmağını tezləşdirir. Görürük ki, susuzluğun qarşısını alır və abqoraya aid bir xüsusiyyətdir. Yəni, bizim uyğunluqlarımız bu formada oldu. A bəndində görürük ki, çəkilmiş xətlər bizim çəkdiyimiz xətlərlə üst-üstə düşmür. Burada uyğunluq gözlənilməyib. B bəndi. B bəndində verilmiş uyğunluq da bizim qeyd etdiyimiz kimi deyil. Bu da doğru cavab deyil. C bəndində də verilmiş xətlər bizim xətlərimizlə eynilik təşkil etmir. Bu da doğru bənd deyil. Amma D bəndində verilən uyğunluq eyni ilə bizim qeyd etdiyimiz kimidir. Ona görə də doğru cavab D bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.